Son dəqiqə. Sabunçu tunelində 2 nəfərin həyatını itirməsi ilə bağlı prokurorda araşdırma aparılır. Tuneldə boğularaq həyatını itirənlərdən 1976-cı il təvəllüdlü Şirinov Elnur Fazil oğlu sudan çıxarılaraq meydi adiyatı qurumlara təhvil verilib və daha sonra tuneldə batmış ikinci şəxs 1995-ci il təvəllüdlü Abbasov Köçəri Fərman oğlunun cəsədi də suyun altından çıxarılaraq adiyatı üzrə təhvil verilib. Daha sonra tuneldə bataraq həyatını itirən şəxslərin sosial şəbəkələrdə faciəvi hadisədən əvvəl çəkdikləri son görüntüləri üzə çıxıb. Onlardan birinin çörək maşını idarə etdiyi və bölgələrə çörək daşıdığı bildirilirdi. Sözü gedən videonu sizlərə şərhsiz təqdim edirik. Yadır, bu dəyəz qanıdır, öz ağabıdır. Nə lazım idi, deyəl mi? Nə lazım idi? Abdur, elərə bakıdır lan.